Salam, hörmətli tamaşaçılar. Bugün Açıq Azərbaycan kanalının qonağı, Milli Məclisin deputatı, Respublikaçı Alternativ Partiyasının siyasi komitəsinin üzvü Erkin Qədirlidir. Xoş gördük Erkin müəllim. Sağ olun. Xoş gördünüz olsun. Erkin müəllim, siz Azərbaycanda və ümumiyyən postsovet məkanında sistemləri yaxşı bilənlərdən biri olmuşsunuz. Millət vəkili seçildikdən sonra sistemlə bağlı fikirlərinizdə nə dəyişikliklər oldu? Belə deyək də, indi siz sistemi həm də yaxından görmək şansına maliksiniz. Ümumiyyətlə, nəzəriyyədən fərqli nə görürsünüz? Nəzəri biliklər təbii ki, öz yerində, amma indi mən düz demirəm ki, sistemin də belə dərinliklərinə girməmişəm. Amma Milli Məclisin özü ayrılıqda o sistemin bir hissəsidir. Və məsələn, orada elə şeylər görürsən, eşidirsən, anlayırsan ki, məsələn, nəzəriyyə ilə onu qavramaq rahat olmur. Bəzi detallar var, məsələn, o ki, ona ingiliscə local knowledge deyirlər də, yəni yerli bilik. Ancaq o yerində öyrənə bilirsən, onu hansı kitabda oxuyamazsan, hansı mühazirədə dinləmirsən. Yerində öyrənirsən. Çünki həm istər oradakı ünsiyyət sxemləri, oradakı demək, nüfuzlu rəy sahibləri, yəni çeşidli üstünlüklər, eyni zamanda zəif tərəfləri, bunların hamısını içərdən daha aydın görürsən. Mən deməzdim ki, ona qədər nəzəri biliklərimdə hansısa bir önəmli dəyişiklik olub. Aşağı yuxarı elə düşündüyüm kimi idi. Yəni, vaxtı ilə sosial şəbəkələrdə nə yazmışdımsə, müsahibələrin nə demişdimsə, eyni. Sadəcə olaraq, bəzi detallar var ki, onları mən indi içərdən görürəm. Ki, onlarda əsasən elə o nəzəri bilikləri inkar etmək üçün biraz da möhkəmləndirir. Ki, Milli Məclisdəki fəaliyyətinizdən də danışaq, qanun layihələri təklif edirsiniz. Ümumiyyətlə, alternativ fikir indiki parlamentdə necə qəbul olunur? Fikir söyləmək qalırsa, alternativ fikir söyləmək rahatdır Milli Məclisdə. Və bunu bir tək mən etmirəm. Orada tənqidi fikirlər söyləyən deputatlar az deyil. O cümlə yapıda da var. Yəni, məsələ fikir söyləməkdə deyil. Məsələ fraksiya işlərindədir, səs çoxluğun formalaşmasındadır. Əsas siyasi iş odur. O da bizim Milli Məclisdə bugünə yoxdur. Çünki fraksiya yoxdur Milli Məclisdə. Müxalif deputatlar var, amma institusional anlamda müxalifət yoxdur. Çünki müxalifətin fraksiyası yoxdur. Yəni, indi hətta müxalif sayılan deputatları hamısını bir yerə toplasan, bir fraksiya eləmir. Çünki qanuna görə fraksiyada ən azı 25 nəfər olmalıdır. Bizdə isə o qədər müxalif fikirli deputat yoxdur. O baxımdan, hə, siyasi iş çox zəifdir Milli Məclisdə. Siyasi işdə nə? Yəni, layihənin keçməsinin mərhələləri var. Sadəcə onu təklif etmək yazdı, onun müzakirələri var. Oxunuşları var, komitədə, əsas iş komitədədir. Məsələn, onu heç qıraqdan baxanda görmür çoxsu. Ancaq plenar iclasları görür də mətbuat. Plenar iclas artıq yekun müzakirələrdir ki, orada komitədən artıq gəlib çıxıb. Əsas müzakirələr komitələrdə gedir ki, ekspertlər dəvət olunur. Qanunvericilik təşəbbüsü hüquqi subyektinin demək ki, təmsilçisi gəlir. Suallar verilir. Hər zaman olmur. Məsələn, elə qanunlar var ki, ona ehtiyac olmur. Ya texniki düzəlişlər olan qanunlar, yaxud heç bir sual doğurmaya. Elələri də var. Amma qanun yenidirsə, yaxud çox önəmlidirsə, yaxud konseptual baxımdan mübahisə doğurursa, o zaman komitələrdə maraqlı müzakirələr gedir. Bəzən hətta komitələrin birgə iclasları da olur. Amma fraksiya işi, o biraz başqa, o bizim parlamentdə yoxdur. Demokratik parlamentlərin hamısında o var. Siyasi qruplar var, iqtidar olur, müxalifət olur. Bu indi ən sadə bölgüdür. Parlamentin tərkibinin, demək ki, rəngarəngliyindən asılı olaraq siyasi qrupların sayı da dəyişə bilir.
orada sağ partiyalar, sol partiyalar, muhafizəkarlar, liberallar, sosialistler falanlar. Bizde o yoktu, o politika, siyasi partiyalar arasında da yoktur. Ama o sebepten Milli Məclisdə de olmaması təcrübli görünməməli. Təəssüf doğurur, ama təcrübli deyil. Və siyasi fraksiyaların önəmi nədir? Məsələ, bizə çox zaman deyilir ki, layihələr nəsə asan keçir, Milli Məclisdə müzakirə az olur. Bıraqdan baxanda elə görünə bilər. Amma o demək deyil ki, qanun layihələri keyfiyyətsizdir və yaxud qəbul olunmadan. Əsas müzakirələr hansılar ki, o siyasi qruplar arasında olur, demokratik parlamentlərdə. Onlar layihələrin keyfiyyəti və yaxud məzmunu ilə yanaşı, həm də ideoloji müzakirə, mübahisələrdir. Yəni ki, hər hansı bir məsələ olur olsun, ətraf mühitdən tutmuş vergilərə qədər. Orada bir sıra məsələlər çıxır ki, hər partiya, hər siyasi qrup məhz öz ideologiyası baxımından yanaşır ona, nəyisə əleyhinə çıxır. Deyən ki, siz solçusunuzsa, siz yəqin ki, progresiv verginin tərəfdarı olmaq istəyirsiniz. Siz mühafizəkar liberalsınızsa, siz əksinə vergilərin həm sayının, həm miqdarının az olmasını istəyəcəksiniz. Bu, hüquq mübahisəsi deyil, bu ideoloji mübahisədir və onun nəticəsində artıq səs çoxluğundan bilinir ki, hansı deməli, yanaşma həmin parlamentdə üstünlüyü təşkil edir. Növbəti demokratik seçkilərdə parlamentin tərkibi və onun içindəki siyasi qrupların nisbəti dəyişə bilər. O zaman bir də görürsən ki, o qanunlar da o hesabla dəyişir. Bizdə o iş yoxdur. Bizdə siyasi iş yoxdur, siyasi fraksiyalar yoxdur. Ona görə siyasi müzakirələr də demək olar ki, yoxdur, çox azdır. Amma siyasi işin olmaması bizim əlbəttə ki, hətta məsələn, mən hədmə üçün bizim demokratik seçkilər olsa bizə bir gün, bir gün olacaq. İndiki partiyaların politikasına baxsaq, orada da məsələn, hələ ilk demokratik seçilmiş parlamentlərimizdə yəqin ki, o siyasi iş axsaq olacaq. Çünki zəif oynana yoxdur. İnstitusional baxımdan qurulmayıb, partiyaların arasında da yoxdur. Hətta partiya rəhbərlərinin debatlarına da yəqin ki, baxırsınız, orada belə ideoloji mübahisə demək olar ki, görünmür. Jurnalistlərin də elə bir həvəsi yoxdur ki, partiya rəhbərlərinin ideoloji suallar versinlər. Hansısa bir gündəm müzakirə olunur. Gündəmi komentatorlar var da, o, siyasi şərhçilər versin. Partiya niyə gündəmi şərh eləyir ki? Və o, eyni şeyi də parlament haqqında demək olar. İdeoloji mübahisələr olmadığına görə siyasi iş qurula bilmir. Yəni, o, artıq müxalifət deputatlarının sayının da önəmi bir o qədər də olmur o zaman. Özdə ki, orada heç dediyim kimi, məsələ heç müxalifətdə də deyil. İqtidar deputatların öz arasında da ideoloji fərqi ola bilər, yaxud hər hansı bir məsələyə fərqli baxış ola bilər. O işdə qurulmuyor. Yəni, iqtidarın özünün də fraksiyası yoxdur parlamentdə. O, əlbəttə ki, işi çox çətinləşdirir. Bəsir ki, mən müxalif millət vəkili qanun layihəsi təkibinə çıxış eləyə bilərdim. Əlbəttə eləyir. O müxalif və yaxud iqtidar aid, ona asılı deyil. Deputatın qanunvericilik təşəbbüsü hüququ var. Və o hüquqdan yararlanan deputatlar da var. İndi məndən söhbət gedirsə, mən bir layihəni vermişəm, təqdim eləmişəm, o qeydiyyatdan keçib, katiblikdədir, parlamentin aparatındadır, hələ komitəriyə müzakirəsini çıxarılmayıb. Bu QHT qanunvericinin liberallaşdırılması ilə bağlı, orada bir neçə qanuna, həm qeydələr haqqında, həm hüquqi şəxslərin qeydiyyatı haqqında, həm qrantlar haqqında qanunlara düzəlişlər təklif eləmişəm. Onlar qəbul olunub, daha sonra keçib qeydiyyatdan, amma hələ müzakirəyə çıxarılmayıb. İndi daha iki qanun layihəsi hazırlayıq biz. Onlar da yekunlaşanda onları da təqdim edəcəm qanunvericilik təşəbbüsü hüquq baxımından. Milli Məclisin qanunvericilik planı olur. O plana uyğun işləyir. Eyni zamanda prezidentdən gələn layihələr var. Demək olar ki, əksər layihələr prezidentdən gəlir. O səbəbdən hansı layihənin nə vaxt müzakirəyə çıxarılacağını söyləmək çətin olur. Və məndən başqa da orada qanunvericilik təşəbbüsü
hüququndan istifadə edən deputatlar var. Mən çox özür istəyirəm, deyirsiniz ki, əsasən layihələr prezidentdə bəli. Bəli, o normaldır. Bu deməli, prezidentdə biz hardasa prezidentdə, hardasa nazirlər kabineti sistemi, prezident respublikası ya nazirlər parlament respublikasından fərqli. Asıl olaraq deməli, icra hakimiyyətindən əksər ölkələrdə layihələr icra hakimiyyətindən gəlir. Və bu normaldır, çünki qanunları tətbiq edən hökumətdir, icra hakimiyyətidir və qanunvericilikdə ziddiyyətləri, boşluqları ən çox onlar görür. Eyni zamanda əgər yeni siyasət yürüdülürsə və yaxud islahat aparılırsa, onda əvvəlki qanunlarında bir xeylisinə düzəliş etmək lazım gəlir. Yəni, hökumət məlumatı daha çoxdur. Əlində səlahiyyət də var, o qanunları icra etmək səlahiyyəti. Məsələn, Milli Məclis qanunları qəbul edir, amma onların icrası ilə məşğul olmur. İcrası ilə nəzarət etməlidir, o ayrı məsələ. Amma əksər ölkələrdə bəli, bu və ya digər şəkildə rəsmən və ya dolayı niyə elə dedim? Çünki ölkələr var ki, orada icra hakimiyyəti, prezident məsələn, yaxud hökumət birbaşa layihəni təqdim edə bilmir. Elə bir səlahiyyəti yoxdur. Amma onların iqtidar deputatları var da, fraksiyalar vasitəsilə bunu edir. Hamı bilir ki, hökumətdən gəlib bu layihə. Bizdə birbaşa prezidentdən gəlir. Bizim konstitusiyamızda prezidentin belə bir səlahiyyəti var. Ona görə yəni buna təəccüblənmək lazım deyil. Başqa şey təəssüf doğurur ki, Milli Məclisin özündə qanun layihələrin hazırlanması və deputatlar tərəfindən təqdim olunması işi çox zəif qurulub. İstənilən köklü məsələlərini həll etmək üçün strateji yanaşma vacib sayılır. Məsələn, realın və sizin Milli Məclisdəki strategiyanız nədən ibarətdir? Ümumiyyətlə, siz orada, belə deyim, nəyə nail olmaq istəyirsiniz? Bizim həm özümüzlə bağlı, həm də Milli Məclislə bağlı gözləntilərimiz çox yüksək olmayıb heç zaman. Və bu bizim ilk parlament təcrübəmizdir, partiya olaraq, elə mənim də millət vəkili olaraq. Bu bir sınaqdır. Yəni, biz indi strategiya ki deyiriz. Bizim indiki strategiyamız gələn növbəti seçkilərə, yəni növbədən kənar hər hansı olacaqsa, ona hazırlaşmaqdır və bundan sonraki seçkilərdə parlamentdə daha çox yer qazanmaqdır. Təbii ki, yəni mənim parlamentdəki təcrübəm həm də partiyanın təcrübəsidir. Ona görə, bizim indi strategiyamız bundan sonraki seçkilərə hazırlaşmaq və bundan sonraki seçkilərin nəticəsində parlamentdə daha çox yer qazanmaqdır. Ölkə, mən artıq 2 ildir, yəni 3-cü il gedir bəli. Nailiyyətlər var mı? Yəni, mən bilmək istəyirəm ki, orada başqa zümrələr də var. Yəni ki, əksəriyyət hökumət nəzarətinin, yəni hökumətin Yeni Azərbaycan Partiyasının üzvləridir, amma fərqli qruplar da var. Sizin hansısa bir başqa qruplarla hansısa bir əməkdaşlıq qurulur? Yox, mən dediyim kimi, parlamentin içində siyasi iş qurulmayıb. Yoxdur sadəcə. Çünki fraksiya yoxdur. Və partiyalar arasında elə bir məsləhətləşmə də mən görməmişəm. Hər halda mənə partiyamızın təmsilçisi kimi digər partiyalardan hansısa bir oturub müzakirənin aparılması təklif olunmayıb və belə anlayıram ki, ümumiyyətcə bu olmayıb. Yəni, mənə deyilməyibsə, yəni ki, ümumiyyətcə belə bir müzakirə olunmayıb. Ola bilməz ki, müzakirə olsun, mənə deyilməz. Yəni, belə bir partiyaların yığışı partiya qrupları olaraq hansısa siyasi yaxud başqa məsələləri müzakirə etdiyi olmayıb Milli Məclisdə. Nailiyyət mən deməzdim, hər hansı bir nailiyyət haqqında mən düşünmürəm. Sadəcə olaraq dediyim ki, bu bir sınaqdır. Biz test edirik həm özümüzü, həm sistemi. Güman edirəm ki, sistem də bizə olsa o gözdən baxır, test edirik. Və burada müsbət şeylər də var. Məsələn, deyəlim ki, mən Aşbada nümayəndə heyətinin üzvüyəm, misal üçün. Və ilk dəfədir, 20 neçə ildir ki, artıq 21 ildir Azərbaycan orada üzvdür. Və ilk dəfədir ki, Azərbaycan nümayəndə heyətində səslər bölündü. Bu nailiyyət sayılırsa, məncə bunu nailiyyət sayılmaq olar. Kiçik bir şeydir, amma
belə kiçik addımlarla gelirilir də uzun yollar. Hətta Avropa Şurasında bununla bağlı bu diqqətə çox çəkdi. Məsələn, hüquq komitəsində bizdə müzakirə nəticəsində bizim orada iki səsimiz var. Mənəm orada müxalifət adına, bir də iqtidardan yaxın deputatı var. Biz eyni məsələ ilə bağlı fərqli fikir söylədik və səslərimiz də bölündü. Orada Azərbaycanda siyasi məhbuslarından bağlı qətnamənin icrası müzakirə olunurdu. Azərbaycandakı siyasi məhbuslar. Yapın deputatı təbii ki, ona əleyhinə danışdı, mən əleyhinə danışdım. Səslər də ona uyğun bölündü. Və hüquq komitəsinin sədri hətta dedi ki, Azərbaycanın nümayəndə heyətində fikir müxtəlifliyini görmək necə də gözəldir. Və belə bir şey nədir? Amma bu ilk dəfə baş verir. Ya da ki, məsələn, Rusiya ilə bağlı çox həssas məsələdir. Bizim nümayəndə heyəti hər zaman ehtiyatlı davranır burada. İndi də ehtiyatlı davranır və orada yapın deputatları var. Aydın məsələdir ki, onlar da hökumətin təlimatlarını yerinə yetirilir və bu da normaldır. Bütün fraksiyalarda, daha doğrusu bütün nümayəndə heyətlərində bu belədir. Nümayəndə heyətində iqtidar deputatları öz hökuməti ilə məsləhətləşirlər. Xarici İşlər Nazirliyini onlara verdiyi deməli məsləhətlərə uyğun səs verilir. Müxalifətə bu aid deyil, əlbəttə ki. Məsələn, mən də o da ilk dəfə oldu. Məsələn, Rusiya ilə bağlı, Belarus ilə bağlı, oradakı istər siyasi məhbuslar olsun, insan haqlarının pozulması olsun, Ukrayna məsələsi olsun. Mən orada Rusiyanın əleyhinə səs vermişəm. Dəfələrlə özdə istər Navalnının qətnaməsindən başlayaraq Şimali Qafqazda insan haqları. Orada bir neçə ilə bağlı belə qətnamələr olub. Və Avropa Şurasında buna diqqət yetirdilər. Və mənim sanki hardasa bir ilim getdi buna, reputasiya quruculuğuna. Çünki onlar da təəccüb edirdilər ki, o Azərbaycandan kimsə Rusiyanın əleyhinə səs verir və yaxud öz ölkəsində siyasi məhbusların olduğunu deyir, nə məsələdir filan. Deməli, sizin Avropa Şurası Parlament Assambleyasında aktiv fəaliyyətiniz var. Rusiya-Ukrayna münasibətlərində də hər dəfə yəni Rusiyanın əleyhinə çıxışlarınızı görürük biz. Bayaqları söhbətdə buna toxundunuz, amma mən bilmək istəyirəm. Ümumiyyətlə, hazırda Rusiya ilə bağlı Azərbaycan hökuməti bir qədər, necə deyim, tərəzini yəni, normal saxlamağa çalışır da. Ümumiyyətlə, sizə bununla bağlı hər hansı təzyiq olur? Yox, mənim heç, hər hansı bir çıxışımla və yaxud verdiyim səslə bağlı nə ki təzyiq, heç sual da olmur ki, sən niyə belə dedin və yaxud niyə elə səs verdin. Bunun məncə səbəbi ondadır ki, məni sadəcə olaraq elə olduğum kimi də qəbul edirlər. Yəni, mən Milli Məclisə seçkilərin nəticəsində üzv olanda, məncə artıq mənim kim olduğumu yaxşı bilirdilər. Bilirdilər ki, məndən bu iş çıxar. Və Avropa Şurasında nümayəndə heyətin yeni tərkibi formalaşanda mənə də detallar açmaq istəyirəm. Mənim suallarım oldu ki, bəs siz mənə orada üzv olmasını istəyirsiniz, amma hər halda mənə də tanıyırsınız. Mən bunu deyəcəm, onu eləyəcəm. Anlayışla qarşılandı və o vaxtdan bəri mən elə baxıb tam sərbəst şəkildə kimsəyə tabi olmadan, kimsənin qınağını almadan sual belə yaranmır dediyim kimi. Çıxışlarımı eləyirəm, səslərimi verirəm, səslərin hamısını yoxlamaq olar. Çıxışların hamısının videosu var. Və o və ki, suala verdiyim cavabdan da ümumi deyiləm, anlaşılır ki, bu bir yenilikdir. Nailiyyətdir mi? Bəlkə də, amma yenilikdir. Çünki olmayıb əvvəllər belə. Neçə nümayəndə heyət olub, o cümlədən müxalif adına orada deputatlar olub. Belə şey olmayıb ki, kimsə ümumi nümayəndə heyətinin içindən fərqli bir səs çıxsın və yaxud fərqli bir fikir söylənsin. Mənim özümə heç bir söz deyilməyib, amma deyilənə görə Rus deputatları
bizim deputatlara yaxınlaşıb ki, o vaxt hələ ki, bu kimdir bizim əleyhimizə səs verir? Onlara deyilir ki, bu müxalifətdir. O vaxt onlar da təəccüblənir ki, bəs, yəni, sizdə müxalifət var, sayaq bu şey. Bunu sübut edə bilməyəcəm, eşitdiyim bir şeydir. Onlara da deyilir ki, bu bizim də əleyhimizə səs verir. Və həqiqətən deyilərdim, məsələn, az öncə dediyim kimi, səsi məhsullarla da bağlı. Həm söz demişəm, həm səs vermişəm. müsahibələrində də bu var. Yəni, artıq bu iş sual da doğurur. Eyni zamanda, məsələn, çox da publik olmayan işlər də var ki, mən onları da görürüm. Məsələn, imza gəlirlər hansısa layihənin qeydiyyata alınması üçün bəlli sayda imza yığılmalıdır. Mənə artıq daha böyük həvəslə yanaşır ayrı-ayrı nümayəndələrdən olan siyasi qruplardan olan Avropa deputatları ki, filan məsələ ilə bağlı imza verərsəm mi? Oxuyuram, əgər dəyərli bir şey sayıramsa, keçərli bir şey sayıramsa, öz ideoloji baxışlarıma yaxın bir şey sayıramsa, imzamı verirəm. O cümlə, məsələn, Ukrayna deputatları o qədər yaxınlaşıblar ki, mən də baxmışam. Əksər onların layihələrinə imzamı vermişəm. Ona görə hətta orada da o gözlənti artıq yaranıb. Yəni, və heç sual da doğurur. Əvvəl təəccüb doğururdu, amma heç o da yoxdur. Yəni, oturuşub artıq, o reputasiyanı qura bilmişəm. Aydındır. Ekim Hanım, bu hökumət yönlü partiyaları anladıq. Yəni, bunlar sizlə əməkdaşlar etməkdə bir qədər çəkinirlər. Bəs ümumiyyətlə, müxalif partiyalar, çünki siz bir dəfə çıxışınızda demişdiniz ki, müxalif partiyalar sizdən istifadə eləməlidir. Eləməlidir, yox, dedim, eləsinlər. Özü tək partiyalar yox, hamı. GHT-lər, vətəndaş cəmiyyəti, hansısa ekspert birlikləri. Çünki mən, misal, deputat axı hər şeyi bilmir. Deputat elə bir ki, ora göndərilib, seçiciləri təmsil edir. Amma seçicilərin də çeşidli qrupları var. Dairələrin də xüsusiyyətləri var. Məsələn, mən Yasamalıdan deputatım, şəhərin mərkəzi. Bax, biz elə burada universitet, akademiya falan. Amma elə məsələlər var ki, mənim dairəm üçün aktual deyil. Məsələn, örüş torbaqları. Amma elə dairələ var ki, aktualdır. O, kənd rayonlarını təmsil edən deputatlar var. Onun da dağ rayonları var, aran rayonları var. Mümbit torpağı olanı var, olmayanı var. Yəni, bu dairələrin özəllikləri deputatların da Milli Məclisdə qaldıqları və yaxud söylədikləri fikirlərə təsir edir. Amma bununla yanaşı, məsələn, yekunda qanun layihəsi gəlir axı Milli Məclisdə və sən də o sahənin bilicisi deyilsin. Deyəlim ki, baytarlıq haqqında qanuna düzəliş. Mən baytarlıq haqqında heç nə bilmirəm. Amma mənim səsim var orada. Və mənim də çağırışım ona idi ki, məsələn, fermerlər, məsələn, heyvanlarlıqla məşğul olan fermerlər, yaxud baytarlar, onların maraqlarına toxunur da bu qanlı lahiyyə. Mən isə bu haqda heç nə bilmirəm. Məsələn, normalda bu belə olur cəmiyyətlərdə. Deputatlar əksər hallarda heç çox şeyi bilmirlər. Onlara cəmiyyət işlədir, yükləyir məlumatla. Məktub yazırlar, görüşə çağırırlar ki, bax, belə bir layihə var sizdə. Xayiş edirik, buna qarşı çıxın. Çünki bu qəbul olunarsa, filan-filan-filan olar. Bizim, nə bilim, gəlirlərimiz azalar və yaxud hansısa ətraf mühitə ziyan olar və yaxud daha başqa deputatın görmədiyi, amma əlaqədar problemlər yarana bilər. Deputatı işlətmək lazımdır. Bizdə isə gözləyirlər ki, deputat orada nəsə desin. Onun görəcəm, gündəm məsələsi. O da vacibdir, amma o deyil ki, deputatın əsas şey. Deputatı işlətmək lazımdır. Deputatı göndərdin, sonra televizoru açıb baxıq, görək nə dedi, elə olmur. Bizdə seçicilər, cəmiyyət bütövlükdə, ekspert dairələri deputatı işlətmirlər. Onun da səbəbini bilirik də. Demokratik seçki olmur, seçkilər saxtalaşdırılır. Nə bilim, Milli Məclisin cəmiyyətdə nüfuzu arzulanan kimi deyil. Bunlar hamısı gözləntiləri aşağı salır, kimisini küstürür, ruhdan salır falan. Buna aydın. Amma bununla belə, bir halda ki, var belə bir təsisat və bir halda ki, kiçik də olsa, amma bəzi dəyişikliklər baş verir. Bunu islahat adlandırsanız da, adlandırmasanız da.
bundan yararlanmak lazımdır. Bunu heç olmasa siz de yani bir sınav kimi bu əlaqələri işlədin. Alınar alınmaz o ayrı məsələ. Biz o zaman özümüzü ruhdan salırıq, başqalarının yerinə özümüzə mənfi cavab veririk. Onsuz da alınmayacaq. Yani sen çalış, bir sınav. Ha? Bu da bir təcrübədir artıq. Ona görə hə, mən o çağırışı o heç məqsəd də deməzdim ona. O anlayışla demişdim ki, hə, yani işlədin de məni, yani yükləyin, mənə layihə göndərin, yaxud müzakirəyə çağırın, yaxud artıq Milli Məclisdə olan layihələrlə bağlı, əgər mənim bilmədiyim şeylərdirsə, mənə öyrədin. Bir tək mənə demirəm, ümumiyyətcə. Deputatı, bax, biz çox zaman demokratik ölkələrdə lobbilərin parlamentlərə təsirindən danışaq. O, mən dediyimin yalnız bir hissəsidir. İndi bizdə lobby qrupları yoxdur, amma prinsip etibarilə ekspert bir cəmiyyətləri var, vətəndaş cəmiyyəti var, müxalifət var, partiyalar var. Məsələn, onlarla da o əlaqə qurulmayıb Milli Məclisdə. Mən çağırış etdim, bəzi çalışmalarım da oldu. Məsələn, QHT qanunvericiliyin liberallaşdırılması ilə bağlı layihə üzərində işləyəndə mən 5 görüş keçirdim QHT-lərinə, onların rəhbərləri ilə. Yəni, hamını bir araya yığmaq olmadı, çünki o pandemiyaya görə o zaman qafalı yerlərdə maksimum 4-5 nəfər toplana bilirdi o zaman hələ. Elə ona uyğun da 4-5-6 ayrı-ayrı QHT-lərlə kim görüşməyə razılaşdırsa, çünki razılaşmayanlar da ki, dediyim ki, boş şeydir, mənasız işdir, görüşmək istəməyənlər də oldu. Onlar da sağ olsun, görüşənlər də sağ olsun. Onlardan xeyli mən öyrəndim. Mən məsələn, heç vaxt QHT işində olmamışam. Heç bir grant almamışam, bilmirəm də bu nə o problemi içərdən bilmirəm. Amma məsələn, onlarla görüşləndən sonra mən də xeyli şey, yeni şey öyrəndim özüm üçün. Və gördüm ki, nə qədər ciddi problemlər var o sahədə. O qıraqdan baxanda görmürsən onu. Ucudan qıraqdan nəsə işidirsən, aydın məsələ. Bir də var ki, o problemin dərinindən içinə girirsən və insanlar səni izah edir. Və bu hər sahədə belə olmalıdır. Amma məsələn, bizdə elə olmuyor. Məsələn, hansısa layihə qəbul olunur. Yalnız mətbuatda o haqda çıxanda tənqidlər söylənilir ki, o da vacibdir. Amma artıq qanun qəbul olundu. Ondan əvvəl söyləmək lazımdır. Hətta Milli Məclisin saytına da girib təkliflər yazmaq olar. Artıq o imkanı da var. Deputatların hər birisinə e-mail yazmaq olar. Bunu eləyən də var, amma çox azdır. Və məhcə deputata siyasi sifariş verən seçici mən indiyə qədər görməmişim. Sosial-iqtisadi məsələlərlə bağlı şəxsi problemlər ki, onlar da vacibdir. Amma yenə də deputata siyasi sual verən, yaxud ona siyasi sifariş verən, siyasi tələblə ona müraciət edən seçicilər demək olar ki, yoxdur. Peki, mən bu sualın ardı olaraq eləmək bu seçicilərlə bağlı soruşmaq istəyirdim. Baxın, siz yəqin görüşürsünüz və yaxud kontaktlarınız var. Seçicilərlə necə gedir münasibət? Nə istəyirlər, nə təkliflər var, nə dediyiniz kontekstdə işləyir? Əsasən sosial problemlər və hətta mənim son statistikamı bilmirəm, hər il sayıram yekundə. Yüzlərlə müraciətlərim olub çeşidli qurumlara. Sorğular göndərmişəm, məlumat istəmişəm və yaxud seçicilərin problemlərini həll eləməyə çalışmaq, o, yəni hüquqi həlli olan problemlər. Çünki elə seçici də var ki, gəlib açıq-açıq, məsələn, deyir ki, məni işə düzəlt və yaxud mənə pul ver, yaxud belə ki, o da deyib, yaxud asfalt çək, nə bilim, küçəmizdə işıq yoxdur. Halbuki o devlətin işi, deputatın işi deyil də, o normalda bələdiyyə eləməlidir onu. Amma elə müraciətlər də çoxdur. Onları qoyuram qırağa. Həqiqətən də hesab eləyəndə ki, bu, məsələn, ya seçiciyə qarşı haqsızlıq edilib və yaxud onun öz haqqını gerçəkləşdirilməsi üçün bəzi əlavə tədbirlər lazımdır. Və onlarla bağlı mən çox saylı sorğular və məlumatlar sorğular göndərmişəm, məlumatlar almışam və seçiciyənin yararına qərarların qəbul olmasına da nail olmuşam. Və o sözümü ona gətirəm ki, o statistikanın içində əksəriyyət məhz əmək və sosial
və Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə göndərilən sorğulardır. Çünki seçicidən gələn müraciətlər o yöndədir. Əlillik, pensiya, qanunsuz işdən çıxarma və yaxud işsizlik. Orada da dediyim kimi müsbət həll olunanlar var, yəni seçicinin yararına. Eləsi var ki, müsbət həll oluna bilməyib, çeşidli səbəblərdən. Eləsi də var ki, ümumiyyətlə, həlli mümkün deyil, çünki gələk qanun dəyişir. Dediyim kimi, əsasən sosial problemlərlə bağlı müraciətlər gəlir. Ya, və o görüşlərdə də eyni şey, düz üstünə. Görüşlərdə də eyni şey, yəni görüşürük. Bax, mənzil, mülkiyyət, əlillik, pensiya, yəni şəxsi sosial problemlər. Yəni, o problemləri hətta belə qruplaşdırıb, hansı bir onun üzərində siyasi gündəlik də qurmaq olunur. Çünki çox şəxsi istəklərdir seçicilərdən gələnlər. Çox özür istəyirəm, mənim üçün çox maraqlı oldu. Bu seçiciləri, yəni belə başa düşmək olarmı ki, məsələn, sistem özü seçicilərə, belə deyim, cəmiyyətə açıq deyil ki, yəni başqa problemləri də, belə deyək də, gündəmə gətirsinlər. Çünki ancaq sosial problemlər, ancaq şəxsi problemlər. Bəli, o elə demək olar. Ümumiyyətlə, obyektiv olaraq ölkədəki iqtisadi durum da odur. İnsanların çoxsunun sosial və iqtisadi haqları ya pozulur, ya gerçəkləşə bilmir. Və bunlarda, məsələn, həm də yüksən zamanı, məsələn, deyəndə ki, bu iş məhkəməli, bunu məhkəmə ilə həll eləmək olar. Məsələn, məhkəməyə də inanmır. Ya da iləsi var, ya məhkəmə çox uzundur. Və həqiqətən də məhkəmə çox uzun çəkə bilər. Yaxın bir tənə görsə ki, bu sənin səlahiyyətində deyil. Bu məhkəmə işidir, sənəcə məhkəmə işinə qarışlanmaz. Və ya ümumiyyətlə, deputatın səlahiyyətinə aid dediyim ki, məsələn, asfalt, işıq, su. Konkret deyir, bax, bizim kanalizasiyamız xarabdır. Yaxud küçəmizdə asfalt neçə ildir yenilənmir. Halbuki bu deputatın işi deyil də, bunun ayrıca qurumları var. Bələdiyyə elə işlər var ki, icra hakimiyyətinə aiddir, elə işlər var ki, bələdiyyə aiddir, elə işlər var ki, mərkəzi icra orqanlarına aiddir. Deputat burada olsa-olsa sorğu göndərə bilər ki, bunu eləyirəm. Amma o çox zaman yetərli olmur. Sistem dediyimiz anlayışın içində, bax o, işlərin əlaqəli qurulması durur da, o isə bizdə çox pisdir. Hər qurum ancaq öz dar mənafələrindən yanaşır problemə, ancaq özünə aid hissəni həll edir, edirsə. Amma o problem yalnız bu hissədən ibarət deyil ki, əlaqəli problemlər də var. Onu isə, məsələn, vətəndaş görmür ki, belə bir əlaqəli iş var. Məsələn, biri gəlir, asfalt salır. Çox görmürsünüz də bunu. Yeni asfalt, sonra qazırlar. Orası gəlir, məsələn, kabil çəkir. Halbuki bunun məntiqi var, dardıcılığı var. Öncə kabil çək, sonra üstündən asfalt. Və bu vətəndaşın problemidir. Deputatın da həll olmalı bir iş deyil. Və əslində, hökumət özü də bunu bilir, amma əlaqələndirə bilmir də. Problemlərin həllinin ardıcılığı var, prioritetləri var. Pul da problem deyil, pul tapmaq olar. Bizə çox zaman o da deyirlər ki, pul yoxdur. Və bu konkret quruma ayrılmış büdcə vəsaitindən söhbət gedir də, halbuki vətəndaş orasını da düşünmür axı və qınamaq da olmur. O deyir ki, necə yəni, ölkədə bu qədər milyardlarla pul var. Milyardlarla pul var ya, amma o konkret o problemi həll etməli olan qurumun büdcə vəsaiti yetmir. Büdcə prosesində də Milli Məclisin rolu çox azdır. Yekunda gəlir, Milli Məclis qəbul edir. Amma o siyasi fraksiyaların olmaması, siyasi müzakirələrin olmaması gəlir hökumətin təqdim etdiyi baxışın dominantlığına, üstünlüyünə gətirib çıxarır. Sən söz alıb çıxış edə bilərsən, tənqid edə bilərsən. Yekunda amma tək azlıqda qalırsan da, məsələn, bir tək səslə.
və yaxud bir neçə daha əleyhinə səs vermiş olsa da, əksəriyyət hökumətin deputatlarının, demək, iqtidarın deputatlarıdır da. Ona görə biz hədəfə elə qoymalıdır ki, hər seçkidə vətəndaş cəmiyyətində yaxud müxalifətin parlamentdə təmsilçiliyini artırmaq. O birdən birə olmur. Və bu boykot çağırışları və yaxud hər hansı bir ruhdan salıcı şeylər, Milli Məclisin indi nüfuzu onsuz da aşağıdır, biz bilirik ona da bunun sövülməsi və yaxud dəyərdən salınması. Bu təsisatdır eyni zamanda. Konkret 125 nəfər deyil. Bugün bu adamlardır, sabah başqaları olacaq. Amma sən onun ümumiyyətcə yanaşmanda o da hakimiyyət olaraq onu söhüb dəyərdən salırsınsa, o zaman təbii ki, vətəndaşları niyə qınayaq ki? Vətəndaşın onsuz da fikri yüksək deyil Milli Məclis haqqında. Məsələn, aldığı, oxuduğu, baxdığı təqdimatlarda da aşağılayıcı fikirlər var. Ona gedək, yəni, onsuz da seçkilərin saxtalaşdırılması seçiciləri ruhdan salır. Onların inamını azaldır. Yəni, bir də müxalifət və yaxud mətbuat və yaxud gələn vətəndaş cəmiyyəti bunu edirsə, da onda biz seçicini yaxud vətəndaşı niyə qınayaq ki? Amma fakt da odur ki, gəlmirlər səs verməyə. Gəlməyəndir, amma ondan sonra da parlamentin məhz bu şəkildə formalaşmasına eyni zamanda üzülürlər. Belə olmur ki, səs verməyə gəlmək lazımdır. Deputatdır, pisdir, yaxşıdır, onu işlətmək lazımdır. Onu sual vermək lazımdır, ona sifariş göndərmək lazımdır, çalışdırmaq lazımdır, görüşə çağırmaq lazımdır. Hökumət, bir dəfə deyəsən demişdiniz ki, Azərbaycan cəmiyyəti demokratiyaya hazır deyil. Bəli, cəmiyyət hazır deyil. Olmuşdu, bəli. Bəs hökumət, yəni necə? Hökumət də cəmiyyətin bir hissəsidir. Niyə? Hökumət, ümumiyyətlə, hökuməti niyə ayırırsınız ki? Mən orada, bax, orada o fikir o zaman kontekstdən çıxarıldı və hətta ona tamam başqa bir məna verildi. Mən demişdim, cəmiyyət hazır deyil. O fikri tirajlayanda başladılar demək ki, güya mən demişim ki, xalq hazırdır. Xalq başqa şeydir, cəmiyyət başqa şeydir. Xalq insanların toplusudur. Cəmiyyət isə quruluşçu, institusional bir anlayışdır. O təhsilatlardan və qaydalardan ibarətdir. Orada gözləntilər də var, maraqlar da var, məqsədlər də var, təşkilatlar da var, qaydalar da var, qaydaların içində hüquq var, əxlaq var, din var, adət var. Və belə bir elmi anlayış da var akademik yazılarda, structural resistance to law, yəni hüquqa quruluşlu müqavimət. O, insanların müqavimətindən getmir, heç ictimai rəydən də getmir. Sadəcə, belə münasibətlər var ki, hüquq ya oraya girənmir, ya girirsə, oradakı digər qaydalara uduzur, onlardan zəif olur. Məsələn, əxlaq qaydalarına, yaxud adət qaydalarına. Məsələn, hökumətsən, fərq eləmir, demokratik ya qeyri-demokratik. Misal üçün, orada yenilik eləmək istəyirsən, islahat eləmək istəyirsən, yeni qanun qəbul eləmək istəyirsən, o işləmir, alınmır. Niyə? Çünki quruluşlu müqavimət var, cəmiyyətin özü onu qəbul etmir. Cəmiyyət də dediyim ki, insanlar deyil, o xalqdır, o dediyim. Mən demişdim, məhz cəmiyyət, məhz institusional bir anlayışdır o. O isə bizdə, bax, hökumət də onun içindədir, müxalifət də onun içindədir, mətbuat da onun içindədir. Yəni, jurnalistlər yox, mətbuat. Konkret nazirlər yox, hökumət, icra hakimi, məhkəmə, hakimlər yox. Yəni, institusional baxmaq lazımdır məsələyə. O isə bizdə o işlə bağlı bir xeyli problem var ki, keçirmiş oldan asıllıq deyilən bir anlayış da var. Path dependence, ingiliscəsi burada akademik yazılarda. Onu da nəzərə almaq lazımdır. Yəni, o birdən-birə olmur. Hələ olsaydı nə vardır ki, götür, qanunları köçür, qəbul elə. Lap yaxşı, amma o belə olmur. Heç bir cəmiyyətdə bu belə asanlıqlı olmur. Ona görə mən o fikri o zaman demişdim, o fikirdə hələ də qalıram. Amma bu statik bir fikir deyil də. O deməkdir ki, hazır deyil və heç vaxt daha olmayacaq. Yox, hazırlaşmaq lazımdır. Cəmiyyətə hazırlamaq lazımdır. O bizim hər birimizin işidir. Heç kəs təklifdə o işi görə bilməz ki, kənardan da baxır ki, dəyiş görək cəmiyyət. Yox, cəmiyyət axı, insanlar deyil. Cəmiyyət, dediyim kimi, təhsilatlar və qaydalardır. Onların toplusudur. Onların içində alt bölgülər var. Bax, onları dəyişəndə, yaxud dəyişməyə çalışanda görürsən ki, ümumi bir problemdir o. Bir tək hökumətin problemi deyil.
Söhbət dəyişiklikdən düşmüşkən, belə bir şayələr gəzir ki, referendum keçiriləcək. Yəni, ümumiyyətlə, deyilənə görə hətta regional idarə etmədə də dəyişikliklər olacaq. Yəni, var elə bir gözləntilər. Bu pərdə arxası, bu şayədir mi, yoxsa? Şayə deməyək də buna, bu bir gözləntidir. Çünki əslində bəzi şeylər, ümumiyyətcə, ümitsiz dərəcədə köhnəlib. Məsələn, yerli icra hakimiyyəti. Bizdəki indi sistem, icra başçıları da bizdə yerlər. Bunu Ayaz Mütəllibov prezident olanda, onun vaxtında qurulub icra başçıları. Sovet vaxtında yerli icra hakimiyyəti necə qurulurdu? Sovetlər var idi, rayon və şəhər, xalq deputatlarısa, xalq sovetləri. Onlar ləğv olundu 91-ci ildə. Onların yerinə tək başına bir qurum yaradıldı, icra hakimiyyətinin başçısı. Ondan sonra Elçi Bəy oldu, prezident Heydər Əliyev oldu, prezident İlham Əliyevdir. Heç kəs o sistemi dəyişməyə girişmədi. Bax, o Mütəllibov onu necə yaratmışdırsa, o şəkildə də qalıb. Ümitsiz dərəcədə köhnəlib. Ona görə nə qədər istəyirsiniz icra başçıları dəyişin, kimisə həbs eləyin, yeni kadrları gətirin. İşləməyəcək, ümitsiz dərəcədə köhnəli bu sistem. Səlahiyyətləri kəsib doğrayıblar, onsuz icra başçıları bir səlahiyyəti də qalmayıb artıq. Amma indi sınaq üçün, məsələn, hələ ki işğaldan azad olmuş torpaqlarda prezidentin xüsusi nümayəndəsi var da, icra başçının üzərində. Güman ki, bu bir pilot layihəsi kimi düşünülüb ki, sonradan o icra başçıları ümumiyyətcə ləğv olunsun. Sonra biz çox kiçik ölkəyik, bizdə şəhərli, rayonlu, 80-dən bir qədər artıq sayda icra başçısı var. Nə ehtiyac var? Bu həm 82 ya 84, bir o qədər polis rəisi, bir o qədər prokuror, bir o qədər məhkəmə, bir o qədər... Hər bir qurumun bir o qədər sayda çoxalması yerlərdə buna heç nəzarət edəmək əlbəttə ki, çətindir. Bunun içində axı korrupsiya faktoru da var. Kiçik bir ölkədə 80-dən yuxarı sayda icra başçısı nə gərəkdir? Rayonların daxili inzibati quruşuqla dəyişməlidir. Kiçik-kiçik rayondan böyüdüb, böyük inzibati ərazi vahidləri yaratmaq lazımdır. Bütün bunlara ehtiyac var. Bu arzu deyil, bu artıq obyektiv bir problemdir. Onun həlli yolu budur ancaq ki, bunun üçün də referendum tələb olunur. Çünki icra başçıları onların konstitusiyada adı göstərir, keçirdə olan. Onu gərək dəyişəsən konstitusiyanı. Parlamenti gücləndirmək lazımdır, seçki sistemini dəyişmək lazımdır. Majoritar seçki sistemi Azərbaycana uyğun gəlmir. Bu, anglosakson mədəniyyətidir. O, dediyim, o quruluşlu müqavimət ki var. Qitə Avropası bunu çoxdan anladı ki, bu anglosakson mədəniyyəti, ona görə Britaniyadır, Amerikadır, Avstraliyadır, Yeni Zinlandiyadır. Yəni, kim o mədəniyyətin təsir altında formalaşıbsa, hansı cəmiyyət? Onlar da o çox rahat işləyir. Bizdə alınmır o. Bizdə, məsələn, necədir? Bizdə majoritardır. Sən rəsmən öz dairəvin deputatısın. Amma sənə hər dairədən müraciətlər gəlir, eləmi? Və sən onları təbii ki, cavablandırmalısan. Amma məsələn, sənin dairəndən olmayan seçicinin müraciətini həll etmək üçün sənin bir deputat kimi institusional motivin yoxdur. Çünki o sənin seçicin deyil. Sən o problemini həll edərsən, amma o sənə səs qazandırmır. Məsələn, Britaniyada olsun, Amerikada olsun, belə bir şey yoxdur ki, başqa dairənin seçicisi öz deputatını qoyub başqa bir deputata müraciət eləsin. Düzü deyə bilərsiniz ki, orada demokratik parlament var ona görə. Bəli, həm də ona görə, amma bizdə də bir gün demokratik parlament olacaqsa, majoritar sistemin o problemləri çözülməyəcək. Çünki onun mayasında var o problem. İndi Britaniyanın təbii formalaşmış modelidir deyək. Onlar üçün mədəniyyətinin bir hissəsidir. Amma majoritar seçki sisteminin içində riyazi qüsurlar var. Hansılar ki, məsələn, hətta demokratik seçki keçirirlərsə, çox ziddiyyətli nəticələr gətirib çıxara bilər. Elə ola bilər ki, partiya ölkə miqyasında daha çox səs toplayır. Amma parlamentin içində azlıqda qalır. Və bu saxtakarlığın nəticəsi yox, tam düzgün sayılmış səslərdir.
Sadəcə majoritar sistemin belə bir riyazi qüsuru var. Sən ölkə miqyasında daha çox səs toplayırsan, parlamentdə azlıqda qalırsan. Daha sonra majoritar seçki sistemi yekunda iki partiyalı sistemə gətirib çıxarır siyasi səhnədə. Baxın, Anglo-Sakson ölkələrin hamısında iki partiya sistemi. Başqa partiyalarda ola bilir. Onlar heç vaxt iqtidar ola bilmir. Hətta çox seç parlamentə də keçə bilmir. Məsələn, biz strateji bir qərar verməliyik ki, biz iki partiyalı sistemi istəyirik. İnanın, məsələn, 50-dən çox partiya var. Çoxsunu xalq tanımır. Çoxsunun elə hamısı biz qarışıq real olaraq. Çox zəifdir. Nüfuz aşağıdır. Amma bu məsələn bir yan, bir tərəf. Tutaq ki, o işlər düzəldi. Demokratik seçki də baş tutdu. Biz strategiya olaraq ölkəmizdə siyasi səhnəni necə görmək istəyirik? İki partiyalı sistem görmək istəyiriksə, majoritar sistemi saxlayaq. Çünki yekunda tədricən majoritar sistem bu qədər partiyanı deməli, siyasi səhnədən yox olmasına gətirib çıxarır. Yekunda qalır iki partiya. Yoxsa ki, biz məsələn, qarışıq bir sistem istəyirik. Məsələn, majoritar da olsun, çünki majoritar sistemi tam götürsən, onda müstəqil namizədlər keçən bir parlament. Məsələn, qitə Avropa ölkələrində qarışıq sistemlərdir. Parlamentin yarısı proporsional seçilir. Proporsional sistemdə seçicilər namizədlərə yox, partiyalara səs verir. Və bu partiyaları da gücləndirir, eyni zamanda nüfuzunu artırır və parlamentdə fraksiya qurma imkanlarını genişləndirir. Və yekunda artıq 2 yox, 4-5 güclü partiya qalır və onlar parlamentdə koalisiyalar qurmağa girişirlər, başlayırlar. O da bir başqa bir mədəniyyətdir. Məsələn, mən hesab edirəm ki, bizdə proporsional seçki sistemi olmalıdır və parlamentin yarısı proporsional qaydada seçilməlidir. Amma bunun üçün də referendum lazımdır. Bizdə prezident də var, nazirlər kabineti də var. İndiki halda nazirlər kabineti çox lazımsız bir qurum kimi görünür. Prezident icra hakimiyyətinin başçısı qalacaqsa, ya gərək nazirlər kabineti ləğv oluna, ya da gedək, məsələn, Fransadakı kimi bir sistem qurula ki, nazirlər kabineti var, o parlamentdə seçkilərin nəticəsində formalaşır, çox səs qazanmış partiya hökumət qurur, yetərli səsi yoxsa koalisiya yaranır, koalisyon hökumət. Bir də prezident var, o həm dövlət başçısıdır, amma ona tabidir, məsələn, əsasən müdafiə, təhlükəsizlik, xarici siyasət. O, nazirlər kabinetinin işi deyil. Nazirlər kabineti isə məşğul olur ancaq sosial-iqtisadi məsələlərlə. Məsələn, mən indi bilmirəm də, hökumət də nəyə üstünlük verəcək, onların yerinə danışmaq istəmir. Amma cümanım budur ki, əslində, ya gələn nazirlər kabineti ləğv oluna və prezident və nazirlər qala, ya da nazirlər kabineti saxlanılırsa, onda Fransa modelinə keçid olur. Güclü prezident var, amma eyni zamanda parlamentlə hesablaşan nazirlər kabineti də var. Bizdə prezident indi çox güclüdür. Milli Məclis çox zəifdir. Ortada isə nazirlər kabineti var, hansı ki, faktiki olaraq şeylə məşğuldur, təkrarçılıqla məşğuldur. Yəni, prinsipcə, nazirlər kabinetinin özünün suiqineristdir. Yalnız özünə aid olan səlahiyyət yoxdur. Onun bütün gördüyü işlər əslində hər bir səlahiyyət elə prezidentin özünə də aiddir. Buna nə ehtiyac var o zaman? Bu məsələ həll olunmalıdır. Yəni, bir çox elə məsələlər var ki, onlar konstitusiyaya dəyişiklik tələb edir. Və mənim həm də gümanım odur ki, əgər bu baş verərsə, o zaman erkən prezident və erkən parlament seçkiləri də olacaq çox kimək olmalıdır, yəni, belə deyək də. Gümandır bu. Bu şayə deyil, bu gümandır. Bunun bir başqa tərəfi də var da, məsələn, artıq geopolitik. 2025-ci ildə Rus əskərlərinin bizim torpaqlarda olmasının müddəti bitirdi noyabrda. Və anlaşmaya görə biz 6 ay əvvəl bildirə bilərik ki, daha ehtiyacımız yoxdur, gedə bilərsiniz.
və 2025-ci ildə isə prezident seçkiləri olacaq növbəti. Prezident seçkiləri ilində ruslara buradan gedin demən əlavə siyasi riskləri var. Ona görə mənim gümanım budur ki, 2025-ci ilə referendum, parlament və prezident seçkiləri bu çıxılı bağlamaq lazımdır ki, 2020-ci ildə, 2025-ci ildə artıq strategiya odursa, çünki təkər edən, mən bir məlumatlı adam kimi danışmıram da, bu mənim gümanımdır. Və mən hesab edirəm ki, gümanımda da haqlıyam. Amma buna razılaşanlar, razılaşmayanlar da var. Bu gümanın gerçəkləşdirilmə yolunda əlavə risklər də yarana bilər. Onu da hesablamaq lazımdır. Onun ki, bu daha çox gözlənti və gümandır, nəinki şayə. Peki, mən elə parlament sistemindən danışmışam. Bölgəmizdə bir neçə ölkə keçdi əvvəllərdə parlament sisteminə. Daha sonra bəziləri qayıtdı və hal-hazırda parlament sistemi olanlarda da hakim, yəni ki, qüvvələr etiraz edirlər ki, yəni qayıtmalıq prezident üsulu idarəsinə. Bizdə, mənim yadımdadır ki, 18-ci ildə prezident parlamentdə çıxışında çox partiyalıqdan danışdı. 20-ci ildə. 20-ci ildə danışdı. Biz keçən bilərikmi yəni parlament sistemi? Mən? Çünki son bir neçə ölkə, məsələn, Qazaxıstan və Özbəkistan parlamenti gücləndirir, amma parlament sisteminə keçmir. Keçə bilərikmi? Və bir də bu sistemdə, parlamentar sistemə keçid, siyasi sistemə nə dəyək? Mən əvvəllər, yəni ki, xatırlayırsınız, Azərbaycanda parlament respublikasının tərəfdarı olmuşam. O fikrimi də əsaslandırırdım. Amma o məhz nəzəri fikridir. O birinci suala qayıtsa, bax, indi yadıma düşdü, mənim fikirlərimdə dəyişikliklərdən biri buydu. Məsələn, mən artıq o fikirdə deyiləm. Parlament Respublikasının riskləri çoxdur. Biz ondan sonra güclü prezidenti saxlayaq, parlamenti gücləndirək. Məsələn, ABŞ örnəyi var, Fransa örnəyi var, ayrı-ayrı modellərdir, amma orada güclü parlament də var, güclü prezident də var. Parlament Respublikası bizim kimi bir bölgədə çox əlavə risklər yaradacaq. Həm məsələnin həllini uzadacaq, həm parlamentə işinə müdaxilə imkanlarını artıracaq. Xarici təzyiqlərin ehtimalını artıracaq. Bunun riskləri çoxdur. Biz çox təhlükəli bir bölgədəyik. Ondansa Prezident Respublikasının təməldə islah eləyək, onu demokratikləşdirək. Amma model kimi Prezident Respublikası qalsın. Mən, məsələn, o məsələdə fikrimi dəyişmişəm. Biz söhbət edərkən siz nazirliklərə toxundunuz, nazirliklərin qalıb-qalmayacağı məsələsinə toxundunuz. Hazırda bu nazirliklərdə Azərbaycanda dəyişikliklər baş verir. Yəni, bir çox, belə deyim də, yəni, yeni dəyişikliklər oldu. Ümumiyyətlə, bu dəyişikliklər, demək olarmı ki, məsələn, sistemin özü dəyişikliklərə hazırlaşır. Nələrisə dəyişməyə doğru gedir. Yox, dəyişir, əlbəttə dəyişir. İslahat sözü kimisə qıcıqlandırırsa işlətməyir. Amma dəyişiklik var da. Bunu niyə tanıq? Gözlə görülən dəyişiklər var. Və bu yalnız kadr dəyişikliyini demirəm. Yalnız kadr dəyişikliyini demirəm. Çünki bəzən bunu deyirlər ki, kosmetik deyil, bir nəfərin yerini obisinə dəyişmir. Bax, o da çeynənilən sözlərdən biridir. İndi kosmetik olan da var, amma olmayan da var. Çox dərin islahatlar da var, hansılar ki, köklü şəkildə cəmiyyətin davranışlarına sırayış edir, hatta dəyişib onu. Ona görə burada təkrar edirəm, müsbəti mənfidən ayırmağı bacarmaq lazımdır. Həmisini bir yerə yığıb, qurun noduna yaxşı dayandırmaq və yaxud hər şeyi ağ-qara görmək doğru deyil. Mənfi cəhətlər çoxdur, problemlər xeyli qədərdir, amma müsbət şeylər də var da. Hökumət əlbəttə ki, bizim arzuladığımız kimi dəyişmir də. Yəni, bizim arzuladığımız, bizim deyəni, yəni cəmatın, insanların yəni ki, arzulayar ki, tez olsun, amma
bu mümkün olsaydı yəqin ki edilərdi. Əlavə risklər də var. Hətta məsələn əvvəlki sistemlə indiki sistemin arasında hökumətin içində quruluş fərqləri də var. Məsələn təsir imkanları, məsələn köhnə oliqarx nazirlər sıradan çıxarılıb. Hə, indi yenilərdir, yenilər oliqarx deyillər. Amma eyni zamanda yenilərin bir siyasi kimliyi də yoxdur. Məsələn, onların heç birisi yapının üzvü deyil. Yəni, hökumət yapsızlaşıb. Artıq hökumət yapa tabi deyil. Yapın özünün hökumət üzərində elə bir söz və yaxud rəy sahibliyi yoxdur. Nazirlərin əksəriyyəti indi yenilər. Yapın kadrları deyillər. Bunun müsbət və mənfi tərəfləri var. Mənfi tərəfi çox aydındır. Yəni, nazirin siyasi kimliyi olmalıdır. Nazir hansısa partiyaya aid olmalıdır. Çünki bu siyasi vəzifədir. İndi koalisyon hökumətdirsə, aydındır ki, nazir çantaları partiyalar arasında bölüşdürülür. O tək başına iqtidardırsa, yenə də bunun... Çünki nazir anlamalıdır ki, indi parlament ola bilsin, biraz çox rəsmi, institusional bir əlaqədir. Amma nazir bilməlidir ki, ona nəzarət edən partiya var. Onu çağırır, dindirir, qapalı bir iclasda və yaxud açıqda partiyanın siyasi tənqidləri ola bilir. Naziri bu çəkindirmirsə, aydın məsələdir ki, ulan məhcə boşda qalır. Nə parlamentə özünü tabi sayır, nə partiyə özünü tabi sayır. Müsbət tərəfi isə odur ki, bizdə partiyalar hamısı. Yap indi çalışıb iqtidardır, daha çox onun problemləri görünür. Partiyaların ümumiyyətcə siyasi işi çox zəif qurulub və o baxımdan partiya özəlliklə yap hökumətin işinə bu illər ərzində də görünən olur ki, daha çox mani olub nəinki onu yardım edib. Ona görə ümumi tendensiya budur ki, nazirlər, o cümlədən yeni icra başçılar, məsələn, onlar çoxsu yapın kadrları deyil. Oliqarxda deyillər. Daha çox texnokratdılar. Bunun müsbət tərəfini məncə aydın. Yəni, oliqarx olmamaları artıq o baxımdan onları əvvəlki kimi o belə dərinləşmiş klan sayağı bir əlaqələr şəbəkəsi qurması mümkün olmuş. Mənfi tərəfi isə odur ki, siyasi kimliyi yoxdur. Və gördüyü işə layihə kimi baxır, project manager kimi, siyasi gözlə baxa bilmir. Nazir isə dediyim ki, mahiyyətinə görə siyasi vəzifədir. O siyasi gözlə baxmalıdır, o siyasi gündəmi yaratmalıdır. Bunlar isə belə texnokratdırlar, icra edicilərdirlər. O, əlbəttə ki, işin yanlış tərəfi, zəif tərəfidir. Və hökumətin də dediyim ki, o institusional problemləri çox dərin olduğundan onların həllini konstitusional dəyişikliklərdən başlamaq lazımdır. Belə də isə dediyim ki, məsələn, icra başçıları. Tutaq ki, tapdıq biz yaxşı kadrlar təyin elədik, var olan yenilərin arasında elə. Amma problemi həll eləməyəcək, çünki institusional problemdir o, kadr problemi deyil. Mən bayaq siz Qarabağda sülh məramlarının çıxarılmasından danışdınız. Ümumiyyətlə, yəni ki, bu proses 2025-ci ilə gerçəkləşməsi mümkündür. Ümumiyyətlə, yəni bu Qarabağdakı son hadisələr necə görsənir bu prosesin davamı? Strategiya o geridə qalan torpaqlarda Azərbaycan yurisdiksiyasının qurulmasıdır. Azərbaycanın o torpaqları üzərində süvriliyin bərpası hüquqi baxımdan o bizim torpaqlardır. Buna kimsənin şübhəsi yoxdur. Amma faktiki olaraq orada Azərbaycan hakimiyyəti qurulmalıdır. Bizim məhkəmələr, yerli icra və özün idarə etmə orqanları, polis və s. Bu hələ baş vermir. Çünki orada Rus əskərləri yerləşir. Və strategiyada ondan ibarətdir ki, yavaş-yavaş o torpaqlara sahiblənmək, orada Azərbaycan hakimiyyətini qurmaqdır. Məni könül istərdik ki, bu danışıq yolu ilə olsun. Amma Ermənistanın davranışını görürük və Rusun da davranışını görürük. Hələ də orada erməni silahlıları qalır.
Və strategiya çox aydındır, onları oradan çıxarmaq. Və buna daha hələ nə prezident də deyib, yəni siz çıxarmırsınızsa biz özümüz çıxararıq. Və o son əməliyyatlar ki, baş verir və o yavaş-yavaş hər dəfə bizim ordu irəliləyir də. Yəni o açıqlanmayan şeylər də var. Məsələn, döyüşsüz gedir, yeni yüksəklik alır. O da post qurur hardasa. Və bizim torpaqda axı. Neyəcək? Rus bizə deyənməz niyə bura gəlirsən. Ermənilər də ateş açsa, bax necə ki, axırıncı dəfə bir əskərimizi öldürdülər. Nəticədə bizim ordu əməliyyatı başladı. Ona görə yavaş-yavaş bu işləri görüb, orada erməni silahlarını tamamilə oradan çıxarmaq, onlarla da yanaşı, onlar çıxandan sonra da Rusa da ehtiyac qalmış. İndi alınacaq mı? O biraz başqa məsələdir. Mən hesab edirəm ki, alınacaq. Bizim vəziyyətimiz yaxşı olacaq, bizim vəziyyətimiz onsuz da əvvəlki illərə baxdı, çox yaxşıdır bizim. Belə bir qələbə əldə etmişik. Onun indi hələ nəticəsini tam almamışıq. Onun faydasını bir illər sonra görəcək. Amma bunun özü çox böyük işidir. Belə bir bölgədə, belə bir qələbə, qısa bir müddətdə. Bütün bölgədəki təhlükəsizlik quruluşunu dəyişdi. Amma Orta Asiya ölkələri də artıq Azərbaycana bir örnək kimi baxır o sahədə. Ona görə Azərbaycan ərazisi kiçik olmasına baxmayın, Azərbaycan önəmi çox böyük. Həkim əlbə, bir dəndir, yəni bu məsələ ilə əlaqəli bir sual məni maraqlandırır. Bildiyiniz kimi, 30-a yaxın qazi intiharı qeydə alınıb, yəni rəsmi. Parlamentdə bu barədə hansı hal bir müzakirə, bu məsələ... Parlament indi tətildədir. Avqustun 11-də mən veteranlarla görüşdüm. Həm birinci Qarabağ müharibəsində, həm ikinci Qarabağ müharibəsində. Onlar məni dəvət elədi, Səbali rayonunu. Elə Milli Məclisin yanındayım, onların ofisi var. Xeyli bir-iki saada yaxın söhbət elədik. Mən də söz verdim ki, daha sıx ünsiyyəti saxlayacağım. Daha çox mən onları dinlədim, çünki onlar problem. Birinci Qarabağ müharibəsinin veteranların öz problemləri var. İkinci Qarabağ müharibəsinin də özlərinə aid problemlər. Yəni, ümumi problemlər də var, amma eləsi var ki, məsələn, ancaq birinci Qarabağ müharibəsində veteranlarına aiddir. Onların istər, məsələn, bəziləri hələ də veteran statusu ala bilmir, çünki döyüşdüyünü sübut edə bilmir. Çünki o zaman könüllü batalyonlar idi, dövlət o işi qura bilməyib, dövlət çox zəif olub. Kimin harada necə savaşdığını sübut edən sənəd yoxdur, hərbi biletində onunla bağlı qeyd yoxdur. Amma adam deyir və şahidləri də var ki, yox, bu adam filan batalyonda vuruşub. Eləsi var ki, silahını özü haradansa alıb gəlib. Yəni, o dönəm başqa, onun özəl problemləri var. Məsələn, mən orada Horadis əməliyyatının veteranları var orada vuruşanlar. Məsələn, onlar mənə dedilər ki, o dönəm üçün çox uğurlu strateji bir əməliyyat edir. Bizim bütün ümumi məqlubiyyət fonumuzda ordumuzun bir qələbəsi idi və Horadiz də strateji bir yerdir. Amma Horadiz əməliyyatının iştirakçıları heç nə ilə təltif olunmayıblar və onların arzusudur ki, bir Horadiz əməliyyatına bir medal təsis olunsun. Məsələn, Heydər Əliyev dövründə üçün medal təsis olsun. Məsələn, indi tətildədir Milli Məclis, amma iş başlayan kimi mən onlara, veteranlara da söz verdim ki, bu işin içində düşəcəm. Sorğular göndərəcəm Milli Məclisin səlahiyyətinə aid olan məsələlərdə də Milli Məclisin özündə mən həm də komitədə də bu işi görə bilərik. Və bundan sonra da, məsələn, mən onlarla sıx işləməyə də söz verdim. Onlar da müsbət qarşıladılar. Zətən elə özləri mənə çağırmışdılar ki, sizlə işləmək istəyir. Bəli, dediyim məsələ ki, var, deputatı işlətmək lazım. O cümlədə intiharlarla bağlı danışdıq. Onların da maraqlı layihələri var, gördükləri işlər var. Gənclərlə, məktəblilərlə, çağırışçılarla, gənc veteranlarla. Çünki onlar indi çoxsu yaşlı adamlardır da. Birinci Qarabağ müharibəsinin 30 ilindən əvvəl savaşmış insanlar. İndi onların 50-60 yaşı olanlar var. Onlar yeni, bu gənc
veteranlarla, hansılar ki ikinci Qarabağ müharibəsində döyüşüblər. Onlarla da bir maraqlı bir layihələr var, iş o cümlədən bu psixoloji falan. Növbət sualım realla bağlıdır. Siz indi parlamentə seçildiniz. Bəxtiniz oradan sizin bir həm insaydırsınız, həm təcrübə, həm bu partiyaya yansıyır. İndi real partiyalar üçün, siyasi partiyalar üçün ayrılmış maliyyəni də ala bilir və fəaliyyətinə də belə deyək, əvvəlki maniyyələr yoxdur. Yəni bu belə deyək, bir fürsətdir də real üçün. Real bu fürsətdən indi hal-hazırda necə yararlanır? Ümumiyyətlə, yararlana bilirmi? Yəni partiyalaşma daha belə üzvlərdə artırılır. Bəli, bu sualı partiyanın sədrinə versəniz daha yaxşı olar. Çünki gündəlik yol məşğuldur o işlər. Ama indi mənim də bildiklərim var. Mənim də partiya sədri bölgələrə gedir. O da ki, insanlarla görüşür. Həm üzvlərimizlə, həm üzv olmayanlarla. Bizim mali imkanlarımız var. Bizim hələ ki, böyük şəhərlər ofislərimizi açırıb. Gəncədə var, Sumqayıtda var, rəsmi ofislərimiz var. Oradakı, əvvəl yox idi belə imkan. İndi onun hesabına yerlərdə işi də genişlədirməyə çalışırıq. Seçkilər hazırlaşırıq. İndi nə zaman olacaq artıq zaman məsələsidir. Amma olacaq da yəni, o seçkilər hazırlıqsız yaxalanmamaq üçün öz qərbaşdan artıq. Hər proporsional seçki olacaqsa o bir seçki davranışıdır. Mazaritar sistemi indiki kimi qalacaqsa o başqa bir seçki davranışıdır. Biz indi hələli ki, tam bilmirik ki, hansı seçki sistemi olacaq gələdik. Amma hər ehtimala qarşı hər ikisinə hazırlaşırıq. Və dediyim ki, strategiya olur ki, bundan sonraki seçkilərin nəticəsində parlamentdə daha çox yer qazanır. Və biz partiya olaraq həm əvvəlki illərdə hətta hərəkət olanda da, sonra partiya çevriləndə də bizim yanaşmamız həmişə eyni olur. Biz strategiyamızı üzvlərin sayının artırılması üzərində qurmamışıq. Və yəni, üzvlərin sayının çoxluğu belə bir göstəricidir. Oldu Erkin müəllim, çox sağ olun, təşəkkür edirik, gəldiniz, suallarımızı cavablandırdınız.